komplet teoriyalardır. Bir sutka keçib, emosiyalar sakitləşib, Trump səs vəziyyətdən maksimum istifadə edib, Biden vəziyyətdən maksimum zədə alıb, yəni reytingi baxımından Trumpın yüksəlişi onun avtomatik olaraq enişi anlamına gəlir. Sizin versiyalarınız nədir? Bu təbii ki, planlaşdırılmışdır deyə bilmirik, amma Trumpın bundan məharətlə istifadə etməsi və Amerikada seçkilər artıq bitdi. Qalib bəllidir, çempion bəllidir, ikinci kimdir sualını verirlər. Razılaşırsınızmı bundan? Biraz çətindir, ona görə ki, zaten Trump'ın reytingləri yüksək idi. Doğru. Biz, əgər Trump olmasaydı, mənim fikrimcə, yəni adamın ağına min cür fikir gəldi. Sanki adama elə gəldi ki, əgər Trump'ı aradan götürsəydilər, heç Biden də verməyəcəkdi namizədliyini. Hətta. Yəni, belə bir, amma belə təsadüfən mi deyək, sağ qalıb, biraz çətindir. Amerikadır bu. Amerika bütün kinolarına baxsanız, ən hətta məzə obyektinə də çevirib ki, ən çox bir Amerikanın bilmək istədiyi sual nədir? Ki, Prezident Kennedy-ni kim öldürür? Kim öldürür? O məşhur. Və ya görürsünüz, məsələn, bir adamın boynuna bir şey qoyanda deyir, sanki mən Prezident Kennedy-ni də öldürüm. Mən öldürmüşəm, bəli. Yəni, indi, bax, belə bir Amerika indi biraz sirri bir yerdir. İlk prezident deyil suiqəstə məruz qalan. Andrew Jackson olub. Vaxt elə 19-cu əsrdə, ondan Abraham Lincoln olub, onu öldürüblər. McKinley olub, adı bir dən adam olub, işdən çıxardım, ya bilməm, işdən təmin edib, götürüb güllələyib onu. McKinley. Theodore Roosevelt mənim bildiyim qədər suiqəstə məruz qalıb. Kennedy aydın məsələdə, hələ bu vaxta kimi sizə açılmayıb. Reagan isə tam təsadüf sağ qalıb. Yəni 1983 idi, yanılmamsa. Amma onda da Reaganın xeyli yüksək idi nüfuzu. Yəni, bilirsiniz, ola bilər ki, siz bu saat Trumpın gəlişi ilə Amerikada cəmiyyətdə çox böyük bir uçurum meydana gətirir. Belə bir uçurum vaxtı ilə ancaq Abraham Lincoln'un dövründə idi. Orada da kölə tərəfdarları, yoxsa şimal, yəni o vaxtı belə bir uçurum vardı. Burada müharibə ilə sonuçlandı, nəticədə. Amerikan cəmiyyətində belə dərin uçurum yaradan ikinci bir liderim. Hə, bir şey də deyim. Məsələn, bir vaxtlar bu uçurumu barışdırmaq istəyən bir prezident var idi, Kennedy. Kennedy-dən sonra qara dərli insanlar biraz azadlıq əldə edir. 60-cı illərə kimi siz bilirsiniz də, onlar ağlarla eyni yerdə otura bilmirdilər. Amma Kennedy nə etdi? Konkret qanunları çıxartdı. Bu qanunlara qarşı gələn qubernatorları, məsələn, ordu göndərdi, deyək, Tennessee-nin qubernatoru vardı, deyirdi, seqregasiya ömür boyu olacaq. Amma ora ordu yer etdi. Yəni, bugün yəni, Amerikada qara ilə ağ heç olmazı bir yerdə teatrda kino, o Kennedy-nin sayısında, bu nə oldu, o da öldü, öldürüldü. Bir də belə bir Amerikan cəmiyyətdə önündə uçurum yenə əmələ gəlib. Bu uçurum xüsusilə liberalizmlə, mən hətta deyərdim, ultraliberalizmin mühafizəkarlığın toqquşması da artıq.